Türk dilində y səsini ifadə edən iki damğa var. Bu formada və bu formada. Bu iki damğa hansı məntiqlə y səsini ifadə edir? Əgər biz başımızı qaldırıb aya baxsaq, iki ayı görərik. Doğunay, yəni bütöv ay və parçalanmış, hilal olmuş ay. Əslində bu damğa nədir? Birinci damğa hilal olmuş ayı ifadə edir. İkinci damğa bütöv ayı ifadə edir. Və bu damğa daha sonra ay stilizi olunaraq Türk dilində bu formaya çevrilmişdir. Lakin bu iki damğa da daha sonra stilizi olunaraq Latın dilində yiya, Kiril dilində yiya və ya j səsini ifadə edən damğıya çevrilmişdir. Demək ki, biz min illərdir, beşin, əlin, əllinin, altının, lının, gözümüzün qabağında, əlimizin içində olduğunu görmüşük. Amma çox təəssüf ki, əlimizin içini görməmişik. Bir atalar sözü var. Flankəs burnunun ucunu görmür. Və deyəsən, biz bugün bu atalar sözünü bir balaca dəyişəsi olacaq. Biz min illərdir, sən demə, dahi olan atalarımızdan fərqli olaraq nə burnumuzun ucunu görmüşük, nə əlimizin içini görmüşük. Əgər biz əlimizin içini görmüş olsaydıq, çox şeyin fərqinə varardıq. Amma hələ də gec deyil. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə görüşmək müdür.